Şəmkir İcra Hakimiyyətində əməliyyat, saxlanılanlar var. Şəmkir rayon İcra Hakimiyyətində hüquq mühafizə orqanları tərəfindən əməliyyat keçirilib. Unikal orqan əldə etdiyi məlumata görə, əməliyyat nəticəsində icra başçısının sabit birinci müavini, hazırki təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Quliyev, şəhər icra nümayəndəsi Fərviz İbrahimov və Kommunal Müəssisələr Kombinatının rəisi Teymur Hacıyev saxlanılıb. Qeyd edək ki, Şəmkir rayon İcra Hakimiyyətinin başçısı Alim Paşa Məmmədovun da saxlandığı bildirilir. Hüseyin Bala Mirələmovla videosu yayılan qadın da YAF-dan çıxarıldı. Xəbər verdiyimiz kimi 23 apreldə YAF İdarə Heyətinin iclasında qəbul edilən qərara əsasən Hüseyin Bala Mirələmov Yeni Azərbaycan Partiyasının eyni zamanda YAF Veteranlar Şurasının üzvlüyündən çıxarılıb. Unikal orqan əldə etdiyi məlumata görə YAF Xətai rayon təşkilatının sabiq sədri Hüseyin Bala Mirələmovun qeyri-əxlaqi hərəkət etdiyi xanım işçisi də Yeni Azərbaycan Partiyasından xaric edilib.